O boyda lavaş 1 manat 30 qəpik. Hələ bir neçə vaxt bundan qabaq həmin bu lavaşı 1 manata alırdıq. İndi olub 1 manat 30 qəpik. Küçədə o meyvə tərəvəz satan dükanlar var və oradan almışam. Çünki yolurlar da. Yolurlar. Ticareti boğurlar. 5-6 nəfər monopolist istisna olaraq qalanı hamısı boğulur. Kimin cibində vəsiqə var, gəlir vəsiqənin nəticəsində boğur, pul aparır. Elə bir vəziyyətə götürür, çatdırır adamı ki, o da məcburdur bunu qaldırmağa, bu qiymətə satsın da. Bəs neynəsin? Şəhərdə ümumiyyətlə xəbərimiz var obyektlərdən, restoranlardan, kafelardan, biznesdən. Hamısı part-apart bağlanırlar. Xod gedən restoranlar başlayıblar, nə bilim, biznes lunch verməyə. Gülməli məsələdir, vallahi. 5-6 dənə yer istisna olmaqla Fəvvarələr meydanının ətrafı, 3-4 dənə yer, Köhnə 11 Mağ tərəf. Bir də ki, bu Port Bakudur nədir? Qalanı hamı uluyur. Hara gedirsən, hara baxırsan, hər yerdə icarəyə verilir. Bu gün bazar günü də mən gəlmişəm işə. 6 bazar ümumiyyətlə şəhər adi gündən 5 bətər probkadır. Bilirsiniz nəyə görə? Mən deyim də sizə nəyə görə də. Çünki cəmaət hamı çıxıb nəsə eləməyə, hərəkət eləməyə ki, pul qazansın. Köpə olun da Rusiyyəti. Ged orada gör 6 bazar kimisə döyü-döyü bayıra çıxartmazsan. İstəyir dünya dağılsın. Hələ bu ölkə 4 ildir, 5 ildir müharibə aparır. Xeyr. 6 bazar hamı bir adam kimi otururlar, istirahət edirlər. Bizim yetimlər 6 bazar eşek kimi işləyirlər, düşüblər maşınlarla küçələrə. Kim taksi ilə, nə bilim, kim çeleşqə ilə, kim böyük maşınla. Vəziyyət budur da. Sonra da bir də görüb ayrılırlar ki, başa düşdünüz də, bir də ayrılırlar ki, insultlar, infarktlar, hamısı nədəndir? Yorğunçuluqdan, istirahət eləməməkdən. Get soruş bir dənə bizimkinin ən axırıncı adamdan gör, axırıncı da hara gedib, harada istirahət edir. Bakıdan qırağa çıxa bilir. Hamısı məcburdur ki, neger kimi, eşek kimi, səhərdən axşama ancaq işləsin. Buradan da indi bir dənə yeni söhbət çıxıb ki, haçan ki bizim maaşlarımızdan, hamımızın maaşlarımızdan hansısa məbləğ tutulacaq. Dövlət bir müddət onu yığışdırmışdı, indi təzədən şey eləyir. Da nə oldu da? Maaş qalxmaqdansa hələ tuta-tuta gedirlər, yıxa-yıxa gedirlər, qıra-qıra gedirlər. Nə oldu da bu? Baxırsan ətrafa görsən ki, ətrafdakı dövlətlərlə müqayisə eləyəndə nədir bizim maaş? Ən aşağı maaş bizdədir də. İllərlə işləyirsən, nə maaş qalxır, nə bir şey. Belə olmaz axı, biraz insafsız olsun da. Biraz bizlərdən də yazıqlardan fikirləşin də ki, biz də adamıq, biz də yaşamaq istəyirik. Bu qədər qəlbdən qəlbə.